Audiovizual Şura İctimaiyyət İvinin efirində serialın nümayişi zamanı qeyri-etik sözlərin açıq yayımlanmasına görə kanala xəbərdarlıq edib. RTV olaya istinadən xəbər verir ki, bununla bağlı bugün Audiovizual Şuranın növbədən kənar onlayn iclasında qərar verilib. İclas ictimai kanalda yayımlanan Vətəndaş A serialında personajların səsləndirdiyi qeyri-etik sözlərin efirə verilməsi ilə bağlı məsələyə həsr olunub. Müzakirə zamanı qeyd olunub ki, serialın yayımı zamanı personajların səsləndirdiyi qeyri-etik sözlərin efirə verilməsinin qarşısı yayımçı tərəfindən texniki üsullarla alınmamış və bununla da media haqqında Azərbaycan Respublikası qanununun 14.1.6-cı maddəsinin tələbi pozulub. Müzakirələrin nəticəsi olaraq Audiovizual Şura bir daha bu cür halın təkrarlanacağı təqdirdə inzibati sanksiyanın tətbiq ediləcəyi ilə bağlı İctimai Televiziya və Radio Yayımları şirkətinə xəbərdarlıq edib.